Salam, bu videoda Alman brendi olan Hofmann kondisionerini izləyirsiniz. Bu model həm ev, həm də iri obyektlərdə istifadə üçün nəzərdə tutulub. Məhsuldarlıq göstəricisi 48.000 BTU olan kondisioner təqribi 140-150 kvadrat metr əraziləri üçün nəzərdə tutulub. Əlbəttə, bu göstəricilər otağın hündürlüyü, pəncərə və ailə üzvlərinin sayına görə dəyişə bilir. Enerji səmərəliyinə görə A sinifində yer alan bu model monoblok sistemə malikdir. Turbo rejimi vasitəsilə tez bir zamanda havanı isitmək və soyutmaq mümkün olacaq. Kilit funksiyası modelin üzərində olan düymələri kilidləməyə imkan yaradır. Yüksək nəmli səviyyəsini aradan qaldıraraq, məkanı təravətləndirmək üçün qurutma rejimini seçə bilərsiniz. Kondisioner havanı effektiv təmizləyərək, məkanda sizə komfortlu və sağlam mühit yaradacaq.